Allah cümlemizin zahir ve batinlerimizi eyni qərar versin, nurani qərar versin. O insanın ki, daxili aləmi başqa, xarici aləmi başqa, o insan özünü düzeltmeli, çalışmalı ki, zahir batini, xarici və daxili görkəmi eyni olsun. Bir insanın ola bilər görkəmcə gözəl olmasın, yaraşıqlı olmasın, amma onun insanlığı gözəl ola bilər. Çalışmalıyıq biz insanlığı özümüzə nümunə örnək götürək. O Loğman həkim ki, hikmət sahibidir. Qur'an-ı Kerimdə Allah mütəal buyurur ki, biz Loğmana hikməti verdik. O şükür etməsinin nəticəsində yazırlar, bir günüsü bir yerdən keçdikdə bəzi insanlar bunu gördükdə gülürlər, məsqərə istehza edirlər. Hazreti Loğman yazırlar qara dərili olmuş, dodağı iri, dişi iri, burnu adi insanların burundan fərqlənəcək şəkildə olduğundan insanlar onu gördükdə məsqərə edirlər. Amma unutmuruq ki, o eybi olan insanlar öz eyblərini görməyərək, görmədən başqalarının eyblərini tutmaqla məşğuldular. Loğman həkim bunların hərəkətini gördükdə çox ədəblə, nəzakətlə onlara söylür ki, nəqşə gülürsüz, yoxsa nəqqaşa? Nəticə itibarıyla insan nəqşə də gülsə, nəqqaşa da, yəni onun nəqşi çəkənə Allaha da gülsə, nəticə itibarıyla insan səhv bir iş görmüş. Çalışmalıyıq Allahımızın bizə verdiyi bu qısa ömrüdə özgələrindən özümüzə ibrət götürək və özümüz də özümüzdən sonrakılara yaxşı mənada ibrət olaq. Tarix bizlərə nələrisə qoyub gedib, onlar bizim üçün bugün tarixdirsə, bizlər də sabahımız üçün tarix yazırıq söz hərəkətlərimizlə. Çalışaq, biz də tarixdə özümüzdən sonrakı nəsillər üçün yaxşı mənada ibrət olan kəslərdən olaq.